Natiq Cəfəridən maraqlı bir açıqlama var. Uşaq pulu təsis edilməlidir. Ciddi kasıblıq dövrü başlayır. 2015-ci 166.210, 2016-cı ildə 159.464, 2017-ci ildə 144.041, 2018-ci ildə 138.982, 2019-cu ildə 141.000, 2020-ci ildə 125.000, 221-ci ildə 110.000, 222-ci ildə 122.846 körpə dünyaya gəlib. Sonuncu dedim dostlar 2022-ci il 122.000, amma 2015-ci ildə 166.210. Fərqi görürsünüzmü? 2015-ci ildən bu tərəfə. Bu barada iqtisadçı Natiq Cəfərli qeyd edib. O bildirib ki, 2015-ci illə müqayisədə 2022-ci ildə 43.364 uşaq az doğulub. Doğuş sayı azalır. Amma digər çox ciddi problem də var. Bizdə əhali də sürətlə qocalır və əngəlli insanların sayı kəskin artır. Əziz tamaşaçılar, mən sizi dəvət edirəm, bax bu mövzuya çox xahiş edirəm, fikirlərinizi səsləndirin, təkliflərinizi verin. Demək, digər bir ciddi problem də var dostlar. Əhali sürətlə qocalır və əngəlli insanların sayı kəskin artır. Bizdən söhbət gedir, Azərbaycandan, Azərbaycanlılardan. Azərbaycanda ahıl şəxslərin 70 yaş və daha artıq olan sayı 2000-ci ildə 226.7 min nəfərdən 2022-ci il 1 yanvar tarixində olan məlumatı əsasən 452.1 min nəfərə çatıb, təqribən 2 dəfəyə yaxın artım var. Bundan başqa əlilliyi müəyyən edilmiş şəxslərin sayı artaraq, bu müddətdə 251 min nəfərdən 615 min nəfərə qədər yüksəlmişdir. Bu göstəricidə də 3 dəfə yaxın artım qeyd olunub. Yəni, demografik vəziyyətimiz kritikləşir, doğuş azalır, yaşlı və əngəlli insanların sayı artır. Bu isə o deməkdir ki, bir müddət sonra təqaüd yaşında olanlar artacaq, obrazlı desək, nəsillər arası həmrəylik zənciri qırılacaq. İndi-indi gənclər işləyir, dövlət sosial müdafiə fonduna pul ödəyir, o pulla təqaüdçülərə ödənişlər olunur, sonra indiki gənclər növbəti nəslin ödənişlərini təqaüd kimi almalıdırlar. Zatən DSNF öz xərcini ödəyə bilmir, büdcədən ən çox dotasiya alan qurumlardan biridir. Bir müddət sonra büdcənin təqaüd və əngəlli insanlara ödəniş üçün daha çox vəsait ayırmağa məcbur qalacaq. Bu isə bir tək neft-qaz sektorunda asılı olan büdcənin yükünü çəkilməz edəcək, ödənişlərin azalması, həyat keyfiyyətinin və səviyyəsinin daha da azalması baş verəcək. Mən anlayıram ki, bizim başımızı günlük problemlərin gündəlik müzakirəsi ilə qatdılar. Dinləyin dostlar. İqtisadçı Natiq Cəfərli deyir ki, mən anlayıram, bizim başımızı günlük problemlərin gündəlik müzakirəsi ilə qatıblar. İctimai müzakirələrdə strateji məsələlər populyar deyil. Amma həzarət bilin və agah olun ki, indiki idarə etmək və iqtisadi sistem dəyişməsə, daha effektiv modelə keçə bilməsək, ölkəmizi ciddi kasıblıq dövrü gözləyir. Çünki xərclərimiz də kəskin artır. İşğaldan azad edilən torpaqlarımızın bərpasına, təhlükəsizliyimizin təminatına hər il daha çox vəsait xərcləməyə məcbur olacaq. Bu isə o deməkdir ki, əlavə gəlir mənbələrinə ehtiyac artır, bu sistem isə əlavə dəyər yarada bilmir. Demografik vəziyyətin düzəlməsi əlavə büdcə xərcləri tələb edir. Uşaq pulu təsis edilməlidir ki,
Bu da büdcəyə yüklənəcək. Büdcə isə bir borudan asılıdır. Oradan da keçən mayenin isə həcmi azalır, qiyməti oynaqdır, dayanıqlı inkişafa imkan vermir. Deməli, məmləkətə bir borudan sallanmayan yeni iqtisadi model lazımdır. Bu olmazsa olmazdır. Yeni iqtisadi model isə effektiv idarə etmə, ədalətli məhkəmə sistemi olmadan mümkün deyil, deyə iqtisadçı ekspert Natiq Cəfərli qeyd edib. Bəli dostlar, düşünürəm ki, çox maraqlı bir açıqlamadır, çox maraqlı, həyəcan sos elan etmək lazımdır. Mən analiz apardım, 2015-ci ildə doğulan uşaqların sayı ilə 2022-ci ildə doğulan uşaqların sayı arasında nə qədər azalma var, dostlar. Yəni, bu artıq bir dövlətin, bir xalqın məhvinə gedən başlanğız deməkdir. Daha doğrusu, başlayıb. Daha doğrusu, başlayıb. Nə bilim, valla, nə qədər deyərlər, nə qədər qışqırarlar, nə qədər bağırarlar. Biz uşaq pulu deyirik, rəsmilər elə bir acığa düşüb, tərsə düşüb. Yaxşı, 18 yaşa qədər vermə, 10 yaşa qədər ver. 5-5 uşağı olan ailə tanıyıram ki, işsizdir dostlar, 5 qız uşağı var. Dövlət, məmurlar ona bir iş yeri açmır. Faktlarla deyirəm. Və yaxud da ki, vallahi dostlar, indi çox ciddi problem, çox, həddindən artıq ciddi problem. Davam edirəm dostlar. Təhlilə ehtiyac var mı? Çox xahiş edirəm, sizlər də rəylərinizi yazın dostlar. Bu ciddi mövzudur. Mənə elə gəlir ki, bunun üzərində xüsusi danışmaq lazımdır və siz rəylərinizi yazın, əziz izləyicilər, mən səsləndirəcəm. Rəylərinizi yazın. Müqayisəni görürsünüzmü dostlar? Demək, 2015-ci ildə müqayisədə 2022-ci ildə 43.364 uşaq az doğulub, doğuş sayı azalır. 43.000, bilirsiniz, bir rayonun əhalisi qədər, bəzi rayonlarda yarısı qədər, bəzi rayonlarda, nə bilim, onun bir 70% qədər, 60% qədər. Azalmanı görürsünüz, nə qədər azalma gedir. 166.000 olub 2015-ci ildə. Yəqin ki, dövlət və burada bir ifadə işlədir, dostlar. Yəni, sürətli qozalma da gedir. İndi orta nəsil var. Orta nəsil var. Gənc nəsildə seyrəkləşmə var. Uşaqlar demək olar ki, tam azalmağa doğru gedir. O gün hansı bir axmaq bir ifadə işlədib ki, heç evlənməyə də ehtiyac yoxdur, ər də lazım deyil, süni mayalanma ilə uşaq dünyaya gətirəcəklər. Bilirsiniz, valla elə kəllamayalla gedir bu mövzular, bu sahə Azərbaycanda. Məsələn, baxırsan ki, əksəriyyət uşağı üzr istəyirəm, gətirir dünyaya, heç özü də saxlamır. Böyük əksəriyyət, nə bilim, indi başa düşürək, bəzi insanlar var, işə gedirlər, gücə gedirlər, gənc ailədir, dayə, amma o əhli keflərin çoxu özü, nə bilim, evdə olan da dayə çağırır. Ondan siz bu uşaqları nə gətirirsiniz ki bu dünya? Bilmirəm, indi taparam, o kimsə açıqlama vermirsiniz ki, heç ər lazım deyil. Görün, Azərbaycanda hansı təbliğat gedir.
İndi söz veriblər də, yəqin ki, indi hansı məmurlar var ki, bizdə xarici dövlətlərə, bosslara, dünyanı idarə eləyənlərə ola bilsin deyirəm də. Söz veriblər ki, Azərbaycanda 10 milyondan yuxarı əhali olmayacaq. Halbuki, çox hörmətli Erdoğan cənabları da, cənab prezidentlə görüşəndə elə soruşdu, dedi, bəs ən aşağısı 3-4 uşaq. Amma da yəqin ki, Erdoğan bilmir ki, Azərbaycanda 2 uşağı zorla saxlayırlar. O uşaqlar da o oligarx məmurlar üçün pul mənbəyinə çevrilir. Məsələn, bu qəsəbədə neçə uşaq var? Məktəbli geyimləri var, nə bilim, məktəblər var. İndi çox təəssüf eləyirəm ki, bunlar düşünmürlər bəzi... Fəhlə tapa bilməyəcəklər. Onsuz da biz fəhləyik də hamımız. O biri var ya, TikTok'da da, sosial şəbəkələrdə paylaşırlar. Deyir, biz fəhlələriyik. Rəhmətə gedib o yazıq. Onsuz biz bu ölkənin fəhlələriyik. Fəhlə olmayacaq. Ay, iqtidarda olan vəzifəli, səlahiyyətli şəxslər. Heç olmasa gələcəkdə sizin övladlarınızın müəssisələrində işləmək üçün fəhlə lazım olacaq, yoxsa yox, yoxsa Hindistandan, Çindən, Tacikistandan hardan gətirəcəksiniz? Yəni onu fikirləşin ki, 10 il sonra Azərbaycan xalqına görə fikirləşməsəniz də olar. Öz müəssisələrinizə görə, öz zavodlarınıza, bostanlarınıza, bağ evlərinizdə, villalarınızda xidmətçi saxlamağa, gözətçi saxlamağa adam tapa bilməyərsiniz. Yenə bir var, Azərbaycan xalqına etibar edərsiniz. Bir də var, xaricdən gətirəsiniz. Mən elə gəlir ki, bu, başa düşürəm, sərhəddi fikirləşmirsiniz, ərazini fikirləşmirsiniz, əsgər fikirləşmirsiniz. Elə it zülümü ilə böyüdür uşağı, 18 yaşı olan kimi gedib qamarlayıb aparırsınız. Bir də deyirsiniz ki, borcun var vətənə. O yazığın da dil yazı yox ki, sən doğanda, üzr istəyirəm, 500 min deyə bilmir ki, doğanda, nə bilim, anadan olanda 500 manat vermişəm xəstəxanada, məktəbə pul vermişəm, nə bilim, hansı sırada oturmağına qədər pul vermişəm, çörəmi alıb, nəysə, indiki vəziyyətdə bu mövzunu danışmaq istəmirəm, əziz dostlar. Baxın, sizin vətənpərvərliyiniz burada görsənir. Fransa 5 saatdə Azərbaycan rəsmi Bakı əxlaqsız ifadəsi işlədib. Deputatlar hələ susub. Yenə cəhənnəm əvvəl o, deyəsən, Maksimdir, kim idi o deputat sayı? Dedi, Jack Chirac qudurub. Heç olsa biriz durun deyin, Macron da qudurub. Nə bilim, onun o meymun, özü də meymuna oxşuyur o xarici işlər naziri, Avropanın naziri. Adam tək gecə adamın qabağına çıxsa cəngəlikdə tək adam dəli olar, sifətinə də baxmalıdır elə xarici işlər naziri. Düzdür, Allah yaradan insana pis deməzlər, amma bunların Allahla bağlılığı yoxdur. Allaha bəndəlik eləmək bunların leksiyonunda yoxdur. Allaha bəndəlik eləyən insanları məhv etmə tapşırığı qoyublar qarşılarında. Sənə nə dəxli var? Sən Fransa, dünyanın o başından gəlibsən Azərbaycanın ərazisinə tır daşıyırsan. Bəlkə də orada 20 min, 30 min erməni olmaz. Bu Azərbaycanın ərazisidir. Xoşlayırsan, apar bir əyalatı, bir ştatı ver ermənilərə, qoy yaşasınlar orada. Sözümün canı o ki, bugünləri siyasilər Azərbaycanda onu bunu vururlar. Sifarişlə işləyənlər, deputat olsun, partiya sədirləri olsun, nə bilim, o dejurunu saxlayırlar, TV-lərə çağırırlar ki, onu vur, bunu vur, vur. İndi öz milli mənafeyini qorumaqdan ötürü, ərazi bütövlüyünü qorumaqdan ötürü, vurun da o qədər də dövlət sizə pul verir. Rəsmi, qeyri-rəsmi, hər hənizə tonlarla pul verirlər. Ölübsüz, yoxsuz, səsiniz çıxmır. Dövlət təklənir. Heç olmasa durun, siz də bir ifadə işlədin, normal ifadələr işlədin, özdə fikirləşin.